Tam prospekt yolun üzərində, Əlağa Vahid prospektində, Masazır qəsəbəsinin əla bir yerində, məktəbinə, marketinə, marşrut xəttinə çox yaxın bir məsafədə 2 mərtəbə 5 otaqdan ibarət sizlərə mülk təqdim eləyirəm. Dəyərli dostlarımız, mərtəbələr arası monolit betonla inşa olunub. Sərbəst şəkildə həyətyanı sahəsinə bir neçə avtomobil daxil etmək mümkündür. Həyətyanı sahə və evin üst fasadının işıqlandırılması üçün plafonlarına kimi vurulub. Həyətyanı sahə tamit daşlarla örtülüb. Dəyərli dostlarımız, həyətinə də bir neçə avtomobil daxil etmək mümkündür. Mərkəzi giriş darvazasıdır. Evin yanına və arxa tərəfinə keçid etmək olur. Geniş bir eyvanı var, dəyərli dostlarımız. Boyhaboy eyvanda hərəkət etmək mümkündür. Yerdən 7 daş kürsüdə inşa olunub. Evin yanına və arxa tərəfinə keçid etmək olur. Qiymətində endirim olunub. 150 min manat təşkil eləyir. Real müştərilərə endirim ediləcək. 155 min manatdan endirim olunub 150 min manata. Evin də torpağın da çıxarışı alınıb, hazır vəziyyətdə əldədir. Bismillah eləyib evin içərisinə daxil oluruq. Dəhliz vasitəsilə otaqlara bölgülərdir. İkinci mərtəbəyə qalxan gözəl pilləkən sahəsi. Demək, burada yerləşir evin mətbəx sahəsi. Mətbəxin şəbəkə pəncərəsi öz həyətyanı sahəsinə baxır. Ümumi olaraq 5 otaqdan ibarətdir. Evin qonaq otağı, gözəl bir twisting sahəsi yığılıb, tavan sahəsi alçıban gizli işıqlarla, qonaq otağın pəncərəsi də öz həyətyanı sahəsinə baxır, dəyərli dostlarımız. Hərəkət edirik digər otaqlara doğru. Burada yerləşir evin yataq otaqlarından biri. Pəncərəsi öz həyətyanı sahəsinə baxır. Hər mərtəbənin özünə məxsus sanitar qovşaq sahəsi mövcuddur, dəyərli dostlarımız. Ümumi olaraq birinci mərtəbə istipolla təchiz edilib. Pilləkənlər altı kladovka, istipolun kollektoru burada nəzərdə tutulub. Hər mərtəbə monolit betondur. Birinci mərtəbə monolit beton, 1 ilə 2-nin ara kəsməsi də monolit betonla inşa olunub. 150 min manat təşkil edir, dəyərli dostlarımız, 150 min manat. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Siz də mülkünüzü satmaq istəyirsinizsə, qeyd etdiyim nömrə ilə əlaqə saxlaya bilərsiniz. Geniş bir şəkildə dəhlizi var ikinci mərtəbənin. Dəhlizindən otaqlara bölgülərdir. Pilləkənlərdən qalxanda solda yerləşir ikinci mərtəbəyə məxsus olan sanitar qovşaq. Cüt daşla inşa olunub, fundament beton karkasdır. Yataq otaqlarından birincisi, ikinci mərtəbəyə məxsus olan birinci yataq otağı, ikinci yataq otağı, çox böyük və iri kvadratlara malik yataq otaqları var. Hər bir yataq otağının ikinci mərtəbəyə məxsus hər bir yataq otağının stili sistemin xətti də çəkilib hazır vəziyyətdədir. Sonuncu yataq otağı ilə sizləri tanış eləyirəm. Ümumi olaraq 5 otaqdan ibarətdir. Geniş bir şəkildə dəhliz sahəsi, tavana çıxışı, buradan eyvana keçid etmək mümkündür. Gözəl bir eyvan sahəsi var. Buradan da həyətyanı sahəni sizlərə təqdim eləyəcəm. Dəyərli dostlarımız, 150 min manat təşkil eləyir. Mərkəzi prospekt yolda qarşı binanın tərəfindədir. Buradan ora 50 metrlik məsafədir. 150 min manat, 2 mərtəbə, 5 otaq, kupçalı sizlərə mülk təqdim etdim. Səhifəni bəyənib like etməyi unutmayın. Sağ olun, sağlıqla qalın.